Əziləyicilər, Mətbəx Resepləri kanalımıza hoş geldiniz. Əziləyicilərim, mən bu günləri kartofla ətin qızartmasını pişirəcəm. Ona görə bunu sizinlə bölüşmək istəyirəm. Bunun üçün mənə lazım olan ərzaqlar. Ət, kartof, soğan, duz, sarı kök, bir də istiot. Əvvəlcədən ətimiz rəngini yəqin ki görürsünüz. Ətimizin rəngi görürsünüz açıq rəngdədir. Yəni bu onu göstərir ki bu körpə dana ətidir. Ətimizin gördüyünüz kimi üzərində olan o pərdələri hamısını çıxartmışam. Lazımsız yerlərini. Bir dənə belə sümüyümüz var. Onu ayrı boş edəcəm. Əti gördüyünüz kimi doğrayıram. Tikələri biraz xırda-xırda edirəm. Əti doğrayandan sonra mən həmişə əti bir dəfə, iki dəfə yuyuram. Gördüyünüz kimi su qarışıq. Ətimizi qazana tökürəm, qaynaşdım. Mən həmişə əti yuyuram. Onda ətin kəfi az olur. Ətini aldıq. Artıq pişmək üzrədir. Pişib. İndi biz tavaya kərəyağı tökmüşük. Soğanı tökürəmək üçün. Pişib. Kəfini almışıq. Ətini pişib. Kəfini almışıq. İndi sarı yağın içərisinə mən soğan əlavə etmişim. Tabanıza biraz soğan ölçüyüm. Kartoflarımızı kubik şəkilində. Çünki ətimizi də kubik şəkilində doğramışam. Kartofları da kubik şəklində doğruyorum. Soğanımız saralmağa başlayır. Biraz duz əlavə edirəm. Ətə də duz atmışam. Biraz duz. Sarı kök əlavə edirəm. Kartof biraz pişsin, sonra ətinizi əlavə edəcəm. Kartofumuz soğanla qəşəng qızarıb, tam yani biraz ağır çiğ pişir. İndi ətinizi əlavə edirəm. Dadını çıxsın deyil, ətin bulyonundan tökürəm üstəyini. Nə qədər yağda pişsə də ətin bulyonu tamlı edir törəyimizi edəcək. Artıq yeməyimiz gördüyünüz kimi hazırdır. Servis edək. İzləyicilərim, mən bu günləri körpə dana ətindən, kartofla, soğanla qızartma, yəni ətin soğanla qızartma, kartofla qızartmasını bişirdim. Məni izlədiyinizə görə sizə təşəkkür edirəm. Əgər xoşunuza gələrsə, siz də bişirərsiniz bununla. Kanalımıza abunə olmağı unutmayın. Bismillah.